İsmayıllı rayonunda ev uçub. APA xəbər verir ki, hadisə bugün saat 12:30 radələrində rayonun Bari kəndində qeydə alınıb. Kətdə yas mərasimi olan 2 mərtəbəli yaşayış evinin döşəməsi insanların ağırlığına dözməyərək qəflətən çöküb. Dağıntı zamanı ona yaxın insan müxtəlif dərəcəli bədən xəsarətləri aldığı üçün təcili tibbi yardım stansiyasının avtomobilləri ilə İsmayıllı rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Xəsarət alan şəxslərin adları Kamalova Müşkünaz Bəşir qızı, Mirzəmmədova Sevda Ziyad qızı, Umudova Elnarə Tofiq qızı, Daşdəmirova Vüsalə Şükür qızı, Mirzəyeva Cəmilə Sədulla qızı, Quliyeva Ofeliya Nadir qızı və adı hələ ki məlum olmayan daha 2 nəfər. Onların vəziyyəti orta ağır olaraq qalır.